Salam, səs siyasi analitika verilişinə baxırsınız. Bu gün Azərbaycan Prezidentinin iki önəmli görüşündən bəhs edəcək. Amma əvvəlcə, onu demək istəyirəm ki, İran Prezidenti İbrahim Rəisinin bədbəxt hadisə nəticəsində həyatını itirməsini hamımız məyusluq və kədər içində qarşıladıq. Məsələ, İranla Azərbaycan arasında olan buzların əriməsi dövrünə tuş gəlməsi də bir başqa təəssüfçisi doğurur, düzdür? Bu hadisə Azərbaycan və İran arasında olan qonşuluq və dostluq münasibətlərinə təsir göstərməyəcək, göstərməməlidir də. Ermənistan və onun havadarları anti-Azərbaycan qüvvələrinin ayrı bir coşqu ilə Azərbaycanı bu məsələdə nə qədər təxribata çəkmək istəsələr də cəhətləri fiyaskoya uğradı. Özdə tam olaraq Azərbaycanla İran arasında münasibətlərdə gərginlik olsa da, bu, heç vaxt bir dəfəlik pozulmayıb. Hər iki dövlət İslam Əməkdaşlıq Təşkilatı, İqtisadi Əməkdaşlıq Təşkilatının üzvləri olaraq daim əlaqəli fəaliyyət göstərib. İran-Azərbaycan Respublikasının müstəqilliyini tanıyan ilk dövlətlərdəndir. O, 1991-ci ildə, dekabrın 25-də bu addım atıb. Qəza xəbəri yayınlandan dərhal sonra rəsmi Bakı yardım əlini uzadan ilk dövlət olub. Qəza ilə bağlı rəsmi məlumat yayıldıqdan sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev hadisə ilə əlaqədar İranın ali rəhbəri Ayətullah Seyid Əli Xamneyə başsağlığı verən ilk dövlət başçılarından oldu. Bu iki məlumat Azərbaycanla İran arasında humanitar sahədə münasibətlərin davamlı olduğunu bariz göstəricisidir. Başqa sözlə desək, rəsmi Bakı dar gündə həmişə qonşu dövlətin yanında olub. Bəli, İlham Əliyev dar günün dostudur. İki mühüm görüşdən biri də Lukaşenkonun Azərbaycana səfəri idi. Elə orada da Lukaşenko İlham Əliyevin dar günün dostu olmasını xüsusilə diqqətə çəkmişdi. Birazdan o mövzuya qayıdacam. İndi isə İbrahim Rəisi və İlham Əliyevin görüşündən olan maraqlı məqamları verilən mesajları diqqətinizə çatdırmaq istəyirəm. Rəsmi Bakı ilə Tehran arasında əldə edilən razılaşmaya əsasən Azərbaycanın Zəngilan rayonunun Ağbənd qəsəbəsi yaxınlığında da və Naxçıvan ərazisində tikiləcək körpülər vasitəsilə İran ərazisindən keçməklə bağlantı yaradılacaq. Körpünün layihəsi hazırlanıb. Bu layihə barədə Azərbaycanın başnazirin müavini Şahin Mustafayev bildirmişdi ki, Ağbənd avtomobil yolu ilə gündəlik 1100 avtomobilin, 30 avtobusun, 15 min insanın sərhəddən keçidi təmin olunacaq. Dövlət başçısı İlham Əliyevin İran rəsmiləri ilə təmasları vaxtaşırı olur. O, 2023-cü ilin noyabrın 9-da Özbəkistanın paytaxtı olan Daşkənddə İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısı çərçivəsində Azərbaycanın dövlət başçısı ilə İran Prezidenti Seyid İbrahim Rəisinin görüşü oldu. Həmin görüşdə mərhum İbrahim Rəisi bildirmişdi ki, xoşbəxtlikdən əlaqələrimiz qənaətbəxş səviyyəsindədir və müxtəlif sahələrdə işlərimiz, layihələrimiz uğurla davam edir. Biz həmçinin çox sevinirik ki, Qarabağ uzun illərdən sonra öz əzəli ərazisinə qoşdu. Bu, Azərbaycandır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edə bildi. Ümid edirik ki, Qarabağ yenidən qurulacaq və bərpa olunacaq. Biz bu planda əvvəlki kimi Qarabağın bərpasında sizə dəstək verməyə, öz xidmətimizi, o cümlədən də mühəndis-texniki sahədə təklif etməyə hazırıq. Həmin görüşdə Prezident İlham Əliyev də iki ölkə arasında əlaqələrin inkişafını müsbət qiymətləndirərək bunları demişdi. Çox şadam ki, İran və Azərbaycan nümayəndələrinin bircə işi nəticəsində biz Araz çayının cənub sahili boyunca dəmir yolu və avtomobil xətti marşrutunun keçməsini razılaşdırdıq. Əminəm ki, bu layihə qısa müddətdə həyata keçiriləcək və şimal-cənub nəqliyyat dəhlizinin daha bir istiqamətinə çevriləcəkdir. Prezidentlərin Azərbaycanla İran sərhəddindəki görüşü sanki Daşkənddəki dialoqun davamı idi. Onlar Araz çayı üzərindən inşa edilmiş Xudafərin hidroqovşağının
istismara verilməsi və Qız qalası hidroqovşağının açılış mərasimində iştirak etdilər. Bu hidroqovşaqların layihələri Sovet İttifaqı ilə İran arasında 1977-ci ilin oktyabrında imzalanan razılaşma əsasında hazırlanıb. Layihələri 1990-cı illərin əvvəllərində yenidən işlənilən hidroqovşaqların tikintisi Azərbaycan ərazisinin 20% Ermənistan tərəfindən işğal edilməsi nəticəsində dayandırılsa da, sonrakı dövrlərdə tikinti işləri yalnız İran tərəfindən aparılıb. İki dövlətin sərhəddində Araz çayı üzərində inşa edilən Xudafərin və Qız qalası hidroqovşaqları elektrik enerjisinin istehsalı və suvarma məqsədi ilə tikilib. Azərbaycanın başqa torpaqları ilə yanaşı hidroqovşaqların tikildiyi ərazilər də işğaldan azad edilib. Dövlət başçısı İlham Əliyev, İran prezidenti İbrahim Rəisi Xudafərin və Qız qalası hidroqovşaqlarını işə salıblar. Həmin tədbirdə İran prezidenti su qovşağının əhəmiyyətindən danışaraq bildirdi ki, bu bəndin suyundan həm içmək üçün, həm də kənd təsərrüfatı sahəsində istifadə ediləcək. O cümlədən 40 min insan üçün burada iş yerləri yaradılacaq. Bu su bəndini inşa edən mühəndislər dünya səviyyəsində tanınmış mühəndislərdir. Çünki İran dünyada su bəndi tikmək sahəsində ilk dördlüyə daxil olan ölkələrdən biridir. Araz su bəndinin inşasından 50 il sonra bu bəndin tikilməsi ölkələrimiz arasında əlaqələri daha da inkişaf etdirəcək. Azərbaycanda və İranda yaşayan əziz və dəyərli xalqlarımız üçün bu çox yadda qalan və tarixi bir gündür. Xüsusilə də Şərqi Azərbaycan əyalətində, Ərdəbildə, Təbrizdə və sərhədyanı bölgələrdə yaşayan xalqlarımız üçün. Ümid edirəm ki, vətəndaşlarımız bu layihədən yararlanacaqlar. Araz çayı hər zaman İran və Azərbaycan arasında, xalqlarımız arasında bir bağ olmuşdu. Xüsusilə də Şərqi Azərbaycan əyaləti, Azərbaycan və Ərdəbil arasında hər zaman bir bağ olmuşdu. Bu bağ 50 il əvvəl iki ölkə və iki xalq arasındakı əməkdaşlığın nəticəsində yaranmışdı. Və bu günə qədər də davam edir. 2 milyard kubmetrə yaxın su tutumu olan Xudafərin bəndi fəaliyyətə başlayır və bundan hamımız yararlanacaq. Eyni zamanda vətəndaşlar üçün 40 mindən çox iş yeri yaradılır. Həmçinin əkin sahələri üçün və içməli su mənbəyidir. Bu, təbii ki, bölgədəki inkişafın bir simvoludur. Bu layihə eyni zamanda regionda iki ölkənin siyasi və əməkdaşlıq iradəsinin göstəricisidir. Bu layihə çox böyük önəm kəsb edir və təbii ki, iki ölkənin xalqları arasında çox böyük ümid, eyni zamanda düşmənlər üçünsə qısqanclıq yaradır. Biz təbii ki, qardaş, qonşu və dost ölkələrik. Xüsusilə, ali dini rəhbərin bildirdiyi kimi, İranın Azərbaycanla olan əlaqəsi qonşuluq əlaqəsindən daha üstündür. Bu, qohumluq əlaqəsidir. Bu əlaqə və bağ çox möhkəm, çox dərin bir bağdır. Bu bağ, bu əlaqə iki ölkənin dərin tarixi, mədəni və dini əlaqələrinə söykənir. Təbii ki, bu əlaqə bizim ölkələrin tarixə dayanan əlaqəsi olaraq xalqlarımızı bir-birinə birləşdirir. Bu əlaqə qəlblərdədir, qəlblərdən gəlir və sarsılmazdır.
İki ölkə arasındakı əlaqə heç nədən asılı olmayaraq xələl görməyəcək və sarsılmayacaq. Bu əlaqələr gündən günə daha da artacaq və daha da möhkəmlənəcək. Mərhum İran prezidenti çıxışının sonunda biz Azərbaycanın uğurunu, nailiyyətlərimiz bilirik deməsi iki ölkə münasibətlərini korlamağa çalışanlara da ismarış sayıla bilərdi. İbrahim rəisi faciəli şəkildə həlak oldu. Ancaq çıxışından da göründüyü kimi o Azərbaycanla əlaqələrin qurulmasında, inkişafında maraqlı olub. Elə bu baxımdan su qovşağının açılışındakı açıqlamasını onun vəsiyyəti arzusu kimi dəyərləndirmək olar. İran iyunun 28-də yeni prezidentini seçəcək. Yəni, həlak olan prezidentin varlığından asılı olmayaraq dövlətlər arası münasibətlərin inkişafı üçün hər cür şərait var. Başlanmış bütün işlərin şəffaf və aydın olması regional, qlobal əməkdaşlığa təhlükəsizliyin təmin olunmasına töhfə verər. Keçək digər mühüm sayılacaq görüşlərdən birinə. Cənab Prezident İlham Əliyev Lukaşenko ilə görüşü tarixi torpaqlarımızda baş tutdu. İşğaldan azad edilmiş bölgəyə səfər edən prezidentlər mühüm məsələlərdən danışdılar. Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenkonun Azərbaycana rəsmi səfəri təkcə ölkəmizdə yox, necə deyərlər Qriqoryevçin vətənində də, Rusiyada da, bəzi Avropa ölkələrində də diqqət mərkəzinə düşdü. Rusiyada bəzi media orqanlarında Lukaşenko İlham Əliyevi Qafqazın lideri adlandırdı kimi başlıqlar verilib. Azərbaycanla Belarus arasında aparılan danışıqlardan bəhs olunub. Belarus lideri ilə Azərbaycan prezidenti İlham Əliyev arasında aparılan təkbətək danışıqlarda və geniş tərkibdə keçirilən görüşlərdə ölkəmizin mehriban dostları olduğu, əksər məsələlərdə rahat şəkildə anlaşdığı ətrafında gedib və münasibətlərin dinamik inkişafı qeyd olunub. Əslində, Rusiya mətbuatı yanılmır. Hələ 2-ci Qarabağ savaşından əvvəl Lukaşenko Ermənistan liderləri ilə telefon danışıqlarında MDB sammitləri çərçivəsində keçirilən görüşlərdə onlara Azərbaycanla anlaşmalı İlham Əliyevlə dil tapmalı olduqları barədə dəfələrlə söhbət edib, onlara başa salmağa çalışıb ki, sonra pis olacaq. Bu şəxsin, yəni Lukaşenkonun prezident İlham Əliyevə xüsusi simpatiyası var və bunun səbəbləri çox da dərin deyil. Məsələn, ondadır ki, Lukaşenko Azərbaycan rəhbərinin sözdə deyil, əməldə necə müttəfiq olduğunu, necə deyərlər, yaman gündə sınayıb. 4 il öncə Rusiya və onun sadiq bir nömrəli dostu, müttəfiqi Belarus arasında nəsə bir anlaşmazlıq olmuşdu. Ya Belarus prezidenti Avropaya yaxınlaşmağa meyillənmişdi, ya da ortada nəsə baş vermişdi. Axır ki, Rusiya Federasiyası prezidenti Vladimir Putin Belarus qarşısında qəti şəkildə tələb qoymuşdu ki, 24 saat ərzində hətta gecə ilə Belarusun təbii qaza görə Rusiyaya olan borcu tam ödənilməlidir. Bu təxminən 200 milyon dollar civarında pul idi. Belarus bir neçə gün vaxt istəsə də Moskva güzəşdə getməmişdi. O zaman Lukaşenko təcili şəkildə Azərbaycanın rəhbərinə zəng etmiş, borc istəmiş və onun xahişi dərhal yerinə yetirilmişdi. O zamandan bəri Lukaşenko yeri gəldikcə bu hadisəni xatırlayır və Azərbaycanın dar günün dostu olduğunu vurğuluyur. Azərbaycan və Belarus arasındakı əlaqələr isə təkcə dövlət rəhbərlərinin anlaşması, dostluq münasibətləri ilə yekunlaşmır. Hər iki dövlətin qarşılıqlı iqtisadi, ticari əməkdaşlığı müsbət plandadır və potensialı daha da artırmaq üçün lazımi tədbirlər görülməsi planlaşdırılır. Bu məsələ ilə məşğul olmaq üçün yaradılmış hökumətlər arası komissiyanın gündəliyində kifayət qədər konkret layihələr var. Belarusda və Azərbaycanda bircə istehsalın təşkili illər öncə yaradılmış bircə istehsal potensialının artırılması nəzərdə tutulur. Bu, ilk növbədə maşın qayırma sənayesini əhatə edəcək. Bundan başqa, Belarus-Azərbaycan hərbi sənaye kompleksində kənd təsərrüfatından nəqliyyatda səmərəli əməkdaşlıq etməsi üçün mümbi şərait və təşəbbüslər var. Bir çox başqa ölkələr kimi Belarus şirkətləri də Qarabağ və Şərqi Zəngəzur bölgələrində
onların bərpasında fəal iştirak etməyə dəvət olunublar. Bu, olduqca böyük layihədir. Söhbət Avropadakı bir neçə cırtdan dövlətin ərazisindən böyük əraziyə malik mahalların yenidən qurulmasından, tikilməsindən, müasir standartlara cavab verən hər cür infrastruktura malik yaşayış məskənlərinə çevrilməsindən gedir. Azərbaycan bütün bu işləri tək başına etsə, bu uzun vaxt aparar. Ona görə də başda Türkiyə olmaqla digər dost ölkələr bu işə cəlb edilməkdədir. Belarus da o sıradadır. Rusiya mediasının isə diqqət yetirdiyi məqam Aleksandr Lukaşenkonun mətbuata verdiyi bəyanatla səslənib. O, Azərbaycanın son illər böyük nailiyyətlər əldə etdiyini, uzun müddət səhraya çevrilmiş torpaqlarını geri qaytardığını vurğulayaraq deyib ki, Tanrıya şükür olsun ki, burada Azərbaycanın timsalında olduqca güclü, normal lider ölkə mövcuddur. Siz Qafqaz regionunu nəzarətdə saxlamağa qadirsiniz. Bu, artıq təkcə Azərbaycana görə məsuliyyət daşımaq demək deyil. Siz artıq bütün Qafqazdakı vəziyyətə cavabdehsiniz. Biz Qafqazda yaşamayan xalqlar buna görə çox böyük ümid bəsləyirik. Bəli, artıq Azərbaycan regionda güc sahibidir. Elə cənab prezidentin də dediyi kimi, əgər bu bölgədə hansısa planlar qurulursa, birinci bizimlə razılaşdırılmalıdır. Yoxsa Cənubi Qafqazın qapısı onların üzünə əbədi bağlı olacaq. Едарович, большое спасибо за добрые слова в адрес белорусского народа. Мой адрес, мы это очень ценим. Я в начале наших переговоров в расширенном составе сказал о том, что Азербайджан очень многого добился за последние годы, и прежде всего решая свою главную проблему возврата земель, которые долгое время, ну, просто в пустыню превращались. И Хамгидарович говорит, что надо возрождать, создавать на этих землях что-то новое, но там еще хуже, там надо убирать кое-что, прежде чем возрождать. И этого немало, поэтому это тяжелая история, но земли возвращены, их надо возрождать. Это гораздо, наверное, будет длительнее и не менее тяжелая проблема и задача, которую Азербайджану придется решить. Я припоминал те времена, еще до войны, когда мы с Рахат Гидаевичем обсуждали эту проблему, и тогда он мне об этом говорил, что настанет тот период, тяжелейший период, когда нам надо будет возвращать людей. И вы очень правильно взяли курс на то, что мало людей вернуть, их надо поселить в хорошие, комфортабельные дома, потому что многие уже родились в городах, и одно дело переселить туда, а еще и поселить их в хорошие дома или квартиры. Но и этого мало, надо создать рабочие места. И я вот первый раз услышал такие объемы, что это наполовину больше, чем такая страна, как Ливан. Ильхам Гидарович, придется еще и детям работы хватит для того, чтобы эти земли возродить. Я это сказал к тому, что мы, как братская и очень дружественная для вас страна, не только потому, что мы друзья давние с Ильхам Гейдаровичем, да, мы с Гейдаром были в хороших отношениях, пусть недолгое время, но мы с ним работали душа в душу. Я очень уважал этого человека еще в те советские времена. И часто Ильхам Гидаровичу говорю, что тот редкий случай, когда природа на детях не отдыхает. Вы очень много сделали, и прямо сказал ему сегодня, что вы живете в раю, у вас райская природа. И то, что вы вернули земли, то, что вы их возрождаете, это останется на века, на многие времена. И все это говорю к тому, что если в этом в великом деле возрождения этих земель найдете нам место, где мы можем подставить плечо свое, и это будет вам выгодно, мы это сделаем с большим удовольствием, притом ответственно заявляю, сделаем так, как никто больше в мире не сделает.
из-за того уважения и наших отношений между братскими народами Беларуси и Азербайджана. И прошу обратить внимание то, о чем вначале сказал президент Азербайджана. У нас есть некая дорожная карта, по которой мы двигались и достигли товарооборота в 400 примерно миллионов долларов.